beşer dəfə də gidip belə qala bilərəm. Aydın da sizin özəliniz var. Burada, baxın, bunu dartıram, bax. Dartdım, hop, əli saldım. Salandan sonra bu əli bıraxdım, o birisi əlinə ötürürəm. Gördünüz? Buradan şalvarı tutdum, yedirəm üstünə, yedirəm, hop, ayağım. Atdım, hop, aşkım, saxladım. Aydındır. Əsas nəyə gedirəm? Bir yandan da gözlü işçi ki, rəqib əlini belə qoysun. O elə bunu rəqib qoymaya bilər. Turan. Bu əllə gəldi yaxına. Bax, bu əllə çıxardıram, bax. Gördünüz? Hop, əli saldım. Zaxvar, bax bundan. Ötürdüm. Tutdum, yarım böyük işdim. Ayaq buradan da eləyə bilərsin. O demək deyil, ayaq içərisində olsun. Tutdum. Zaxvar. Buradan bak arkaya. Bak. Attım ora. Hop yakınlaştı. Saklayıram. Ve burada çalışırsınız. Başınızla idare edin. Mehmet çık. Bak. Başınızla idare edin. Geyirin üstüne. Burada dirseği pis götürsəz. Buradan biraz aşağı. Dirseğden aşağı götürsəz. Belə tutsanız əlini çıxardacaq. Hop çıxdı. Ona göre çalışmalısınız. Lap baştan götürən də. Bak, əvvəldən bunun əlini açdınız bu vəziyyətdə. Gördünüz? Bu əli dibdən saldım. Saldım, bu əli bırakıram. Buradan. Zaxva tutdum. Şalvar. Hop! Söldürdüm. Aydındır. Yetmişdi.